maşınımın sürəti. Hətta 10 kilometrdə deyil saatda. Çünki buralar gördüyünüz kimi ətraf meşəli. Mən deyəndə ki, Mingəçevir şəhərindən Samuq rayonuna gedir. Çoxlar elə bildi ki, yəqin indi əlbəttə ki, asfalt yolla hamının getdiyi yolla xeyir. Biz tam fərqli bir yolla gedirik. Bizdən sol tərəfdə dağlar, görəcəksiniz onları. Və sağ tərəfdə isə Mingəçevir su anbarıdır. Hal-hazırda mənim getdiyim yer, bax sağ, sol, Azərbaycan Respublikasının Ekoloji və Təbii Sərvətlər Nazirliyi tərəfindən qırmızı kitaba salınmış yulğun ağaclardır. Yəni bu ağaclar həqiqətən də insan orqanizmi üçün çox xeyirli olan bir ağaclardır. Onun üçün də, bax, Azərbaycanda bu ağaçların qorunması üçün böyük işlər görülür. Və bizim getdiyimiz yol hansı yoldur? Mən təxminən xəritə vasitəsilə ölçdüm. Mingəçevir su anbarının yanı ilə Samuğa getmək 78 kilometr yoldur. Və bu yol hamısı 100% yolsuzdur. Yəni burada hansısa bir əsas yol yoxdur ki, o yolla düşüb gedib Samuq rayonuna, Samuq şəhərinə çatsan. Burada elə yerlər var ki, mən gələndə çox belə çaşbaş qaldım. Elə yer var ki, 3-4 iz var, yəni yol var. Bunlar bəzisi çox işlənmiş yollardır, digərləri isə biraz az. Yəni bu da nədən xəbər verir? Əlbəttə ki, bir çöl adamı olaraq bu çölləri tanıdığım üçün mən əsas yolla gedirəm və əsas yol ümid varam ki, məni gətirib Samuq rayonuna çağıracaq. Yəni biz rayonun özünə deyil, sadəcə olaraq Mingəçevir şəhərindən çıxırıq, su elektrik stansiyasının yanından yol alırıq, üzü Samuğa tərəf. Belə deyək də, bütün su ehtiyatı məhz əsas, əsasən 90% su ehtiyatı məhz buradır. Çünki biz yaxşı bilirik ki, Kür çayı Azərbaycan ərazisinə daxil olduqdan sonra Mingəçevir şəhərinə qədər 3 böyük su anbarı inşa edilibdir. Bunlardan birincisi Şəmkir su anbarıdır, ikincisi Yenikən su anbarı və üçüncüsü Azərbaycan ərazisində ən böyük su anbarı olan Mingəçevir su anbarıdır. Bəxtimizdən havalar soyuqdur, ancaq yağış yoxdur. Bax, bu əsasdır. Çünki bu, əgər biz hansısa bir yağış olan vaxtı bu ərazi ilə geçsəydik, çox çətinliklərlə üzləşərdik. Onun üçün də biz əvvəlcədən əlbəttə ki, havanı öyrəndik və yol alırıq üzü Samuq rayonuna tərəf. Burada bir-iki yerdə mən çalışacağım dənizə. Yəni, su anbarına tərəf olan yerlərə yaxınlaşım. Mən yaxşı bilirəm ki, bəzi yerlərdə, hətta demək olar ki, su anbarının sol sahili 50-60% qara qumlu sahildir. Yəni, burada çoxlu balıqçılar üçün yerlər var. Yəni, balıqçılar burada sənaye üsulu ilə balığı ilə məşğul olur. Yaxşı bilir ki, 1 may ayından başlayaraq sentyabr ayına qədər məlum məsələdir ki, sənaye üsulu ilə balıq ovuna qadağa qoyulur. Ancaq 1 sentyabrdan yenə 1 maya qədər insanların, yəni balıqçıların sənaye üsulu ilə balıq ovuna icazə verilir və bunlar əsasən bu ərazilərdə balığı kapron torlarla ovlayırlar. Çünki sintetik torlarla balıq ovlanması qəti qadağandır.
Mən həmişə qeyd etmişəm ki, Azərbaycanın hər bölgəsinin özünə məxsus xüsusi gözəlliyi var. Bax, bu yerlərin ən gözəl vaxtlarından biri indidir. Nəyə görə? Çünki bu vaxtlar buranın tam başqa bir mənzərəsi olur. Həm suyun təmizliyində böyük fərq olur və həm də ki, bir təbiətin o yaşıl rəngi çevrilir bir növ sarı rəngə, yəni ağaçların, yarpaqlarının tökülməsi və əlbəttə ki, yeni ildə, yaz aylarında yenidən yarpaq açıb, yəni təbiətin hər fəslin özünə məxsus gözəlliyi var. Yol həqiqətən də ürək açan deyil, amma nə bilim, mənim xoşum gəlir. Çünki mən çöl adamıyam və getməkdə də məqsədimiz bax bu yolu da öyrənmək. Çünki ola bilər ki, yay aylarında biz bura balıq ovuna gələk və onda bizim üçün daha asan olar. Çünki bu yerləri bu yerlərə biz bələd oluruq. Mən yaxşı bilirəm ki, Azərbaycanda yetərincə, yəni deyərdim ki, həddindən artıq çox təbiət sevərlər var. Və bunlardan çoxları istərdi ki, bu yeri görsün. Mən indi istəyirəm, buradan dənizə bir yol gördüm. İstəyirəm, dənizə tərəf bir üst tutum. Gedək görək, bax bu dəniz kənarına bir baxaq. Buradan hiss olunur ki, suyun səviyyəsi bir az enibdir. Çünki bax, ağaçlara diqqət yetirsək, burada suyun səviyyəsi görün harada olubdur. Yaxşı bilirik ki, qış aylarında bizim Azərbaycana gəlirlər və bütün qışı burada keçirirlər. Ancaq fevral ayının axırından başlayaraq onlar köç edərək başqa ölkələrə gedirlər. Doğrusunu deyim, uzaqdan yaxınlaşanda mənə elə gəldi ki, bunlar bu quşlardır, ancaq xeyr, bunlar qutanlardır. Xəzər dənizi ilə Mingəçevir su anbarının suyunun rəngində də fərq olur. Çünki biraz indi doğrusunu deyim, dalğalıdır dəniz. Ancaq sakit olanda, buradan baxanda hətta keçmiş Samux şəhəri olan, yəni bax o ərazi, buradan indi yaxşı görünmür, bax o ərazi açıq aydın görünür. Biraz hava günəşli olsa da, amma havada bir balaca duman hiss olunur əks tərəfdə. O da ola bilər ki, havanın isti olması ilə əlaqədar sudan qalxan o isti hava kütləsidir.
Neyse, yolumuza devam edeceğiz. Əziz izləyicilər, 68 kilometr məsafəni qət edəndən sonra biz gəlib Mingəçevir su anbarının, yəni Samuğa doğru Mingəçevir su anbarının başlanğıcına çatdıq. Çünki Mingəçevir su anbarının axırı, bura isə əvvəlidir. Və buradan 9 kilometr, 10 kilometr məsafədə Samuğ şəhəri yerləşir. Diqqət yetirsək, bax, bizlə üzbəyüz o böyük yulğun ağaclarının, yəni meşəliyin arxası Kür çayıdır və bax, Kür çayı bu hissədən Mingəçevir su anbarına tökülür. Mənim dayandığım yer, ola bilər çoxlarının bura haqqında məlumatı olmasın, amma bu yer şəhər burunu deyilən bir yerdir. Çünki bax, vaxtilə burada hətta karvansara da olubdur. Və ondan əvvəl, bax, gördüyünüz bu qayalıqlar özünə məxsus bir gözəlliyə malikdir. Çünki vaxt olur ki, hətta Kür çayı suyu bol olduqda, bax, mənim oturduğum yerə qədər Mingəçevir su anbarının ərazisi böyüyür və su, bax, bu yüksəkliyə qədər qalxır. Bir neçə il öncə, bax, bu hadisə baş vermişdi, ancaq təxminən yaz aylarında, bax, suyun hövzəsi təxminən məndən 5 metr aşağıda olan məsafədə hətta bütün bu yulğun ağaçları hamısı suyun altında qalmışdı. Mütəmadi olaraq bu anbarın tutumları yoxlanılır və suyun səviyyəsi lazımı qədər saxlanılır. Yəni, bunu orada çalışan insanlar daha yaxşı bilir, nə vaxt suyu azaldıb, çoxaltmaq lazımdır. Mən yaxşı bilirəm ki, qış aylarında əsasən bu anbarlar dolur, çünki yayda yağıntıların az olduğu bir müddətdə həmin sulardan həm kənd təsərrüfatında, həm də vətəndaşlarımızın su tələbatını ödəmək üçün istifadə olunur. Kürün digər hissəsində, sol qolunda, belə deyək də, ağaçsız boz dağlar yerləşir.
Onlar bir tərəfi Samux rayonundan başlayaraq üzü Qax rayonuna qədər, Alazan çayına qədər uzanır. Digər tərəfdən eyni ilə el arasında bax bu dağlara, məndən arxada gördüyünüz dağlara Göran dağları deyirlər. Yəni buradan Göran qəsəbəsinə, ondan əlavə Göranbay rayonuna, Naftalan ərazisinə də yollar keçir. İmkan olduqca biz o dağlardan keçən yolu, yəni maşınımız vasitəsilə əlbəttə çəkib onu da sizə göstərəcəyik. Özünə məxsus gözəlliyi olan bir yerdir. Ancaq biraz yolu gəldikcə bu yolsuzluq insanda biraz yorğunluq yaradır. Amma gördüyümüz işdən zövq aldığımız üçün yorğunluqdan əlavə həm də dincəlirik. Bizim üçün bu tam başqa bir mənzərədir. Çünki əsasən bizim getdiyimiz yerlər yüksək dağ zirvələri, tarixi abidələr, meşələr, çaylar, hətta Xəzər dənizi, göllər. Amma buranın tam başqa bir mənzərəsi var. Onun üçün də mən həmişə doğma Azərbaycanımızı gəzdikcə qeyd edirəm ki, Azərbaycanın hər bölgəsinin özünə məxsus gözəlliyi var. Bax, o gözəlliklərdən biri də, bax, məndən öndə olan Mingəçevir su anbarı və onu əhatə edən, bax, bu Qoz dağlardır. Biz çöldəyik, bizi izləyin. Çöl adamı ASTV-də daha da maraqlıdır. Ümid varam ki, bu maceramız da sizin hoşunuza gələcək.